Kitab da ömrümüzün bir hissəsidir. Çünki kitabdan necə mən vaxt danışmağı belə formalaşdırmışam, adi danışıqdan fərqli. Biliklərimizi necə formalaşdırmışıq, daha başqa mənəvi, ictimai məsələləri bizə öyrədən nədir? Kitabdır. O kitabı yazanlar da əlbəttə onun burada bir zəhmət çəkiblər. O zəhməti dəyərləndirmək üçün, gələcək nəsillərə ötürmək üçün müəlliflərin haqqını qorumaq lazımdır. Bu arada mən etiraf edeyim ki, mənim müəlliflik hüquqlarımı çoxlu uğurlayanlar var. Yəni, mənim yazdığım şeirləri öz adına çıxanlar, onun misralarını minimal şəkildə dəyişib, daha çox maksimum dəyişib öz adına çıxanlar var və mən belə 10 minlərlə insanlarla təklikdə mübarizə apara bilmirəm. Bu işi, bu amalı həm də gənclərdən kömək istəyərək davam etdirmək istəyirəm. Necə biz, məsəl üçün, Səməd Vurğunun, Nüsrət Kəsəməllinin, daha böyük şairlərimizin, İlyas Əfəndiyevin əsərlərini oxuyan kimi bizə tanış gəlirsə, o başqalarının adına çıxan görəndə, onun haqqını qoruyuruqsa, onun doğru müəllifinin kim olduğunu bildiririksə, mən də misal üçün istəyərdim ki, mənim haqqımı uğurlamış insanlara, müəlliflik hüququnu tapılamış insanlara, gənclər, indi sizə təqdim edəcəyim kitabda şeirlər var. Onları oxuyanda kimsə onları müəllifsiz paylaşanda, müəllifsiz qeyd eləməyəndə siz olaraq xatırladasınız.